Cenab-ı Ali Başkomanlı, Ağdam rayonu işgalden azad olundu. Azerbaycan bayrağı Ağdam şehrinden dalgalanır. Yaşasın Azerbaycan, yaşasın Cenab-ı Ali Başkomanlı. Karabağ Azerbaycan'dır. Ağdam rayonunun işgalden azad olunması tarihi hadisedir. Ağdam rayonunun işgalden azad olunması noyabrın 10'unda imzalanmış üçtərəfli beyanatın nəticəsidir. Üçtərəfli beyanat Azərbaycanın qələbəsidir, torpaqlarımızın qayıtmasıdır, bayrağımızın ucaldılmasıdır. Azərbaycan Ağdam rayonunu hərbi əməliyyat keçirmədən siyasi yolla işgaldan azad edərək öz yurisdiksiyasına qaytarır. Bugün yaşadığımız günlər, yaşadığımız anlar hər bir Azərbaycanlının yaddaşında əbədi qalacaq. Qeyd edək ki, Ağdam rayonu 1930-cu ildə yaradılıb. 1993-cü il iyulun 23-də Ermənistan Silahlı Qüvvələri Qarabağın mərkəzində yerləşən Ağdamın böyük hissəsini işğal edib. İşğal edilmiş rayonların arasında əhalinin sayına görə Ağdam ən böyük rayondur. Ağdamlılar həm birinci, həm də ikinci Qarabağ müharibəsində qəhrəmancasına vuruşmuşlar, çoxlu şəhidlər vermişlər. Rayonun Azərbaycan dövlətinin ərazilərində son illər ərzində böyük quruculuq, abadlıq işləri aparmışdır. Cənab Prezidentin göstərişi ilə Ağdam rayonunun mərkəzinə çevrilmiş Quzanlı qəsəbəsində sosial obyektlər, infrastruktur və sənaye müəssisələri, insanlar üçün iş yerləri yaradılmış, infrastruktur layihələri icra olunmuş, böyük olimpiya idman kompleksi, xəstəxana, məktəblər, muğam mərkəzi inşa edilmişdir. 2010-cu ilin noyabr ayında erməni separatçıları Ağdamın adını dəyişərək Akna qoymuş və rayonun işğal edilmiş ərazilərində 360 nəfər qanunsuz olaraq daimi məskunlaşmışdır. Ermənistan məktəbləri üçün hazırlanan dərsliklərdə Qondarma Dağlıq Qarabağ Respublikasının xəritələri dərc edilərkən orada işğal edilmiş bütün torpaqlar bu qondarma quruma aid edilmişdir. Prezident İlham Əliyev xalqa müraciəti zamanı bildirmişdir ki, indi bu xəritələr cəhənnəmə getdi. Bu xəritələr artıq yoxdur. Ağdam ərazisində qədim tarixə malik olan çoxlu memarlıq və incəsənət abidələri var. Ağdam yenidən bərpa edilərək Azərbaycanın ən gözəl şəhərləri sırasında olacaq.